Salam, gününüz uğurlu olsun. Keçmişə baxış verilişi efirdədir. Verilişimizin bugünkü mövzusu Azərbaycanda qədim dövlətçilik ənənələridir. Və bu verilişin mövzusu üzərində söhbət eləmək üçün studiyamıza tarixçi Mənsur İlyasovu və tanınmış Quba rayonunun tanınmış tarixçilərindən biri olan İlham Məmmədovu dəvət eləmişik. Salamlayıram sizi, xoş gəlmişsiniz. Mənsur müəllim, bildiyimiz kimi keçən mövzumuz da elə dövlətçilik ənənələrinə həsr olunmuşdu və siz studiyamızdaydınız. Bu mövzu ətrafında söhbət elədik və təbii ki, bayaqları qeyd elədiyim kimi bu mövzunun bir verilişə sığdırmaq mümkün deyil. Ona görə də qərara gəldik ki, verilişimizin bugünkü mövzusunda elə bunu həsr eləyik. Azərbaycanda qədim dövlətçilik ənənələri və bu ənənələr nə gözəl ki, bu gün də davam edir. Bilirik ki, Azərbaycanda qədim dövlətçilik ənənələri ta eramızdan əvvəl 3-cü əsrdən, 3-cü minillikdən başlayaraq bugünə qədər davam edir və təbii ki, zənginləşə-zənginləşə gəlib çıxır. Deməli, doğru buyurursunuz. Ümumiyyətlə, yer kürəsində 3500-dən çox millət baxalı var. Ancaq onların yalnız 200 millətə qədəri dövlətçilik ənənələrinə malikdir. Yəni, bu deməkdir ki, dövlətin yaradılması, dövlətin idarə edilməsi o qədər də asan məsələ deyil. Çünki dövlətin formalaşması üçün bir sıra şərtlər var, obyektiv şərtlər var, ondan sonra iqtisadi, siyasi, mədəni, sosial şərtlər var. Dövlətin meydana gəlməsi üçün əvvəlcə bu dövlətin yaradılmasına az olunan toplum olmalıdır. Dövlətin yaradılması üçün ən vacib şərtlərdən biri o ərazi deməli, amilidir. Dövlətin yaradılmasının çox mühüm şərtlərdən biri həmin toplumun iqtisadi cəhətdən inkişafı, siyasi deməli, baxışları olmalıdır. O cümlədən həmçinin dövlətin meydana gəlməsi üçün, yəni hər hansı bir millət və xalq tərəfindən dövlət yaradılması üçün çox mühüm şərtlərdən biri bu dövləti yaradacaq deməli, şəxsiyyətlərin olmasıdır. Ona görə də Azərbaycan xalqı, dünya millət və xalqları içərisində şübhəsiz ki, həmin xalqlardan ki, bu cür ənənələrə malikdir. Yəni, həm toplum baxımından Azərbaycanın, deməli, indiki ərazisində, Şimal və Cənubi Azərbaycanda daha geniş arealda yaşamış deməli, millətdir. Eyni zamanda həm də onun konkret ərazisi var. Baxmayaraq ki, Azərbaycanın indiki ərazisi bir sıra amillər nəticəsində azalmışdır. Azərbaycan Xalq Cümhuriyyətinin bildiririz ki, deməli, ərazisi təqribən 113 min kvadrat kilometrə qədər idi. Orada mübahisəli ərazilər var idi. Azərbaycanın cənubu çox geniş ərazə malikdir. Orada da Azərbaycan xalqına çox deməli, qədim dövlətçilik ənənələrinə malik olan hissəmiz yaşayır. Və digər tərəfdən bu Azərbaycan xalqının öz yaşadığı ərazidə dövləti yaratması üçün lazım olan iqtisadi fəaliyyət. Azərbaycanın zəngin iqtisadi ənənələri var, həm kənd təsərrüfatı, sənətkarlıq, ticarət inkişafı və eyni zamanda həmçinin bu xalqın, bizim xalqımızın dövlət kimi formalaşması üçün lazım olan digər amilləri, şəxsiyyətlərin mövcud olması, mədəni amilin mövcud olması. Bunlar hamısı nə etməli, yaxşı ki, bizim xalqımızda ən qədim zamanlarda mövcuddur. Ona görə də dövlətçiliyin yaradılması üçün bu amillər olmadan hər hansı bir xalq toplum belə bir mürəkkəb bir idarə etmə sistemini öz ərazisində belə yarada bilməz. Azərbaycan xalqı məhz qədim dövlətçinin ənənələrinə malik olan xalqdır və biz də bunun əlbəttə ki, fəxr edirik. Çünki hər bir nəsil sonradan, məsələn, tutaq ki, qədim dövrdə, erkən orta əsrlərdə, sonra yeni dövrdə və nəhayət 20-ci əsrin əvvəllərində dövlət yaratmaq üçün mütləq əvvəlki nəsillərin ənənələrindən istifadə etməlidir. Bu ənənələr, dövlətçi ənənələr olmasa dövlət yaratmaq qısa müddətə ola bilər, məsələn, baş tuta bilər, lakin onun uzun müddət yaşaması mümkün deyil. Mən dövlətçiliyə bax yanaşanda birinci bunun əsas siyasi fəlsəfədən yanaşmaq lazımdır. Dövlətçilik nədir? Ümumiyyətlə, dövlətin mənşəyi, mahiyyəti və onun cəmiyyətdə rolu haqqında iki konsepsiya var. Siyasi fəlsəfədə iki konsepsiya var. Dövlətin mənşəyi, mahiyyəti və onun cəmiyyətdə rolu. Biri sivilizasyon konsepsiya, biri formasyon konsepsiya. Sivilizasyon konsepsiyaya görə dövlət heç vaxt ləğv olunmayacaq. Yəni, nə qədər cəmiyyət var, dövlət o qədər mövcud olacaq. Formasyon konsepsiyaya görə dövlət siniflərlə eyni vaxtda yaranır. Yəni cəmiyyət siniflər, cəmiyyətdə o ictimai siniflərdən söhbət gedir. Cəmiyyətdə siniflər nə vaxt yaranır? Dövlət paralel o eyni vaxtda yaranır. Həmin siniflərlə bərabər yaranır. Və dövləti yaranması eyni vaxtda hüquq yaranır. Bu formasyon konsepsiyadır.
Bunlar hər ikisi mübahisəlidir. Dövlətin heç vaxt mövcudu, heç vaxt ləğv olunmayacaq, onu bilmək olmaz. O ki, ikinci formasyon konsepsiyaya görə, yəni formasyon konsepsiyada qeyd olunur ki, dövlət siniflərlə eyni vaxtı, yəni bu marksizm nəzəriyyəsidir. Ona görə də, yəni əsasən birinci növbədə dövlətçi tarixinə yanaşanda bu siyasi fəlsəfəyə yanaşmaq lazımdır ki, dövlətin mənşəyi, mahiyyəti də onun cəmiyyətdə rolu. Platon özünü dövlət əsərində yazır ki, dövlət o nəyə görə yaranır? Dövlət ona görə yaranır ki, insanlar arasında münasibətləri tənzimləsin. Dövlətin yaranması budur. Marksizm də, yəni mən çox o marksizm nəzəriyyəsinə üstünlük verirəm, çünki marksizm nəzəriyyəsi bu gün də danılmazdır. Yəni marksistlərin nəzəriyyəsi, marksizm deyir ki, dövlət bir hakim sinifin digər hakim sinif bir yəni istismar olan siniflər üzərində siyasi təşkilat vasitəsidir və o bu siyasi təşkilatı müxtəlif məcburiyyətli orqanlar vasitəsilə həyata keçirir. Azərbaycan dövlətçi tarixinə gələndə yenə deyirəm, qədim Manna dövlətindən başlayırdı. Azərbaycan dövlətçi tarixi bu günə qədər davam eləyir. Yəni Azərbaycanın zəngi dövlətçi tarixi var. Bu danılmazdır. Və bizim indi yəni söhbət gedir erkən orta əsrlərdən siz deyirsiniz ki 9-11-ci əsrlərdə. Və bu dövrdə artıq hansı dövlətçilik ənənələri? Azərbaycanda deyərim ki bu dövrdə, yəni 9-11-ci əsrlərdə Azərbaycan dövlətçilik ənənələri davam edir. Və bir qədər də inkişaf etmiş formada davam edir. Çünki 9-11-ci əsrlərdə, yəni Ərəb imperiyası parçalandı və onun ərazisində ayrı-ayrı müstəqil dövlətləndi. O cümlədən Azərbaycan ərazisində də bir sıra müstəqil dövlətlər yarandı. Həmin o müstəqil dövlətlər, məsələn, Şirvanşahlar, Sacilər, Salar, Rəbadlar, ona qədər Azərbaycan ərazisində hələ Ərəb imperiyasının o parçalanması prosesində, yəni bu imperiya artıq parçalanmağa başlayırdı. Bu dövrdə Azərbaycan ərazisində yarım feodal dövlətlər yaranmışdı. Əmirliklər deyirlər. Məsələn, Dərbənd əmirliyi var idi, Dəbil əmirliyi var idi, Bərdə əmirliyi var idi, Arsaxaçın knyazlığı var idi. Bunlar artıq yarım müstəqil dövlətlər olduğuna görə biz bunları götürmürük. Başlayırıq Azərbaycan xilafətin parçalanması dövründə Azərbaycan ərazisində yaranmış ilk müstəqil dövlət kimi Şirvanşahlar dövlətinə görə. Ancaq Şirvanşahlar dövləti ilk müstəqil dövlət olsa da, Ərəb imperiyasının parçalanması dövründə o prosesdə, yəni Azərbaycan ərazisində yarım feodal dövlətlər, yarım müstəqil dövlətlər yaranıb. Bunlara əmirliklər deyirlər və bunların da mən adlarını çəkdim. 9-11-ci əsrlər Azərbaycan dövlətçiliyi bir qədər də inkişaf edir. Yəni dövlət mexanizmi daha mürəkkəbləşir, daha təkmilləşir. Dövlət hakimiyyəti daha da möhkəmlənir. Bu mənada 9-11-ci əsrlərdə Azərbaycan ərazisində mövcud olmuş dövlətlər özündən əvvəl fəaliyyət göstərmiş, yəni Azərbaycan ərazisində fəaliyyət göstərmiş dövlətlərin daha bir mükəmməl modelidir. Hə, o dövlətçi ənənələrini bir qədər də təkmilləşdirir. Və dövlətçi ənənələri dövlət aparatı, dövlət və yaxud da mexanizmi təkmilləşdikcə, elə dövlətçi ənənələri təkmilləşir. Bunları bir-birindən ayırmaq olmaz, bunlar bir-birlərinin tərkib hissələridir. Və sonrakı dövrlərdə, yəni 9-11-ci əsrdən sonrakı dövrlərdə, 12-ci əsrdə Azərbaycan Eldənizlər dövləti mövcud olduğu dövrdə və ondan sonrakı dövrlərdə, yəni 15-ci əsrdə Ağqoyunlu dövlət, Qaraqoyunlu, Ağqoyunlu əvəzilədi və s. Səfəvi imperiyası. Bu artıq bu təkmilləşmə, həm dövlət aparatının təkmilləşməsi, həm dövlətçinin ənənələrinin təkmilləşməsi, həm idarəçi sistemi təkmilləşir. Bu yenə də yəni Yaxın Şərqin digər ölkələrindən təcrid olmuş vəziyyətdə getmir. Bütün o inzibati aparatda, idarəçilik sistemində, dövlətin siyasi quruluşunda olan o dəyişikliklər, o yəni təkmilləşmə prosesi artıq inteqrasiya formasında gedir Yaxın Şərq dövlətlərinə. Mənə bilirsiniz, nə maraqlıdır. Yəni Mənsur mənim də qeyd elədi ki, Azərbaycanda Ərəb xilafəti dağılandan sonra müstəqil dövlətlər formalaşdı. Və bilirik ki, bir xilafətin tərkibində və yaxud da bir imperiyanın tərkibində olub sonra müstəqillik qazanandan sonra onlar özlərini necəsə də doğrultmağa çalışırlar, nələrisə köhnə adətlərini və yaxud da ki, müxtəlif adətlərini dirçəltməyə, bərpa eləməyə çalışırlar. Ərəb xilafəti dağılandan sonra Azərbaycanda formalaşan müstəqil dövlətlərdə ilkin olaraq nə nəzərə çarptı? Özlərini necə doğrultmağa çalışdılar? Onlarda hansı ənənələr davam etdirməyə çalışdılar Ərəb xilafətinin tərkibində, hansı ki Ərəb xilafətinin tərkibində olanda bunu eləyə bilmirdilər. Bir şey mən girmək, öz fikrimi demək istəyirəm. Bu məsələn, Mənsur mənim deyir ki, deməli, Şumir şəhər dövlətlərindən Azərbaycanda yaranmış Manna dövləti çox şey götürüb. İndi aralarında böyük fərq var.
Hani bir şey var ki şu Şer Devleti'ni yaradan da Türk tayfaları da Altay'dan gelmiş. Erdemler 7-6. binliklerde şairesinde meskunlaşmış tayfalar da yerli haline tabi edebilirler. Ve devletçilik enlilerini hem iki çay arasına daha da olsa hemen enlileri yaradan Şumer tayfalardı. Bu aradaki Türk meşahil tayfalar da. Tergatlar subut edir ki Şumer halkı ile Azerbaycan halkının dilinde 160'dan çok okşar bir dil var. Şumerlilerin etnik menşeği de mübahiselidir. Şumerlilerin Türk dili olması hakkında hiçbir dergi malumat yoktu. Bu mülahasedir. Şumerliler Türk dilli olması, hele de Alman, müxtelif perzeler var. Şumerlilerin Türk dilli olması subut olunmuyor tarih ilminde. Alman alimi Hombel yazır ki Şumerliler Merkez Asya'dan gelir. Şumer dilinde çoktu şeyler, Türk sözleri çoktu. Bu Türk sözleri Şumerliler mənimsiyiblər Türk dilli halklardan, tayfalardan daha doğrusu o vaxt. O dövrdə halklar formalaşmıyor. Türk dilli tayfalardan mənimsiyiblər. Ancak Şumerlilerin özünün konkret olarak Türk dilli halk olması elmi cəhətdən təsdiq olunmuyor. Yəni Məsur müəllim, baxın indi biz tutaq ki, Şumer xalqın təşəkkülünə də yazılır. Türk daxil olan Azərbaycan dilini danışır. İndi illər, minilliklər keçəcək Azərbaycanda bir əsər tapanda, onda bizim milli mənsubiyyətimiz onda belə çıxır ki, şübhə altına düşməz. Yox, bizim milli mənsubiyyətimizdə Şumerlilərin heç bir daxili yoxdur. Yəni bəlkə də ola bilər, İlham müəllim ki, onlar... Yox, bizim milli mənsubiyyətimizdə Şumerlilər, eradan əvvəl 3-cü minillikdə söhbət gedir. Şumer şəhər dövlətləri, yəni 3-cü minillik birinci əsrdə yaranır. Bu sözlərdən istifadə edirlərsə, deməli o tayfaların çoxluq təşkil edir. Yox, heç Şumerlilərin, konkret olaraq Şumerlilərin etnik mənşəyi, irqi mənşəyi, dil mənsubiyyəti haqqında dəqiq fikir söyləmək mümkün deyil. Burada çoxlu sayılı fərziyələr. Məsələn, bəzi mənbələr, qədim şərq tarixinə məşğul olan tədqiqatçılar, lap elə özümü bu yaxınlarda, lap elə niyə uzağa gedək, elə Yusufovu götürək. Təzə, yəni, bu yaxın gözümüzün qabağında olub, hamı əksər insanların müəllimi olub. Yusufovu götürək, bu özü də özü qədim şərq tarixində yazır ki, Şumerlilərin haradan gəlməsi məlum deyil. Bəzi tədqiqatçı deyir, Şumerlilər Mərkəz Asiyadan gəlir, bəziləri deyir, İrandan gəlir, bəziləri deyir, Hindistandan gəlir, bəziləri Hindi Çindən gəlir. Bu, bəziləri deyir, Anadolu'dan gəlir. Yəni, indiki Türkiyə ərazisindən, Kiçik Asiyadan. Yəni, Şumerlilərin özlərinin haradan gəlməsi, Kiçik ərazisindən, Cənub hissəsinə. Onlar haradan gəlib, orada məsələn, o özü də elmdə mübahisə. Şumerlilərin Türk dilli olması sübuta yetirilməyib axı. Şumer xalqının formalaşması necədir? Şumer xalqının formalaşmasında da qeyd olunur ki, orada deməli, görkəmli məşhur türkoloqlardır. Mən o türkoloqların əksəriyyəti bir neçəsinin yəni kitablarına baxıram. Orada yəni oxuyuram. Orada da yazır ki, Şumer xalqı necə təşəkkül tapdı? Yəni yaxud necə formalaşdı? Şumer xalqı Şumer deməli necə formalaşıb? İki çayrasının cənubunda yaşayan yerli etnoslarla qaynayıb qarışıblar. Yəni asimilasiya olunublar. Və bu asimilasiya nəticəsində Şumer xalqı təşəkkül tapıb. Bəs niyə burada Şumer dili üstünlüyü təşkil edir? Ona görə ki, Şumer dili bu iki çayrasında məskunlaşmış tayfaların içərisində Şumer dili daha geniş yayılmışdır. Yəni yazı dilinə, ünsiyyət vasitəsinə çevrilmişdir. İlham müəllim, budur məsələ. Yəni Şumerlilərin Türk dili yenidən Türk dili olmasa elmdə sübuta yetirilmir. Bu mübahisəli məsələdir. Bunda əgər məsələn Şumerlilər əksəriyyət təşkil edirsə, iki çay arasındakı xalqlar özünə tabi edibsə, özlərinin içərisində əhli edibsə, bunların dili, Şumerlilərin dili həmin orada yaşamış tayfaların, tayfalar tərəfindən qaynayıb qarışıbsa, üstünlük təşkil edibsə və bizim də, məsələn, qədim Türk dilində olan sözlərin bir xeyri səsi, Şumerlilərlə eyni oxşar köklərə malik olması, bu, məncə belə fikir, hal-hazırda tarix məli, elmində, tarixşünaslıqda Şumerlilərin məsəl Altaydan gəlməsi və türk dilli tayfa olması haqqında fikirlər var. Bir şey də məsələn pratik sözlərdir. Onlar indiki yəni Şumer dilində aşkar olmuş türk sözləri bugünkü bizim türk dil xalqlarının istifadə etdiyi sözlərdir. Onlar çoxdan qədim dövrdə leksikonda. Onlar pratik sözlər, pratik. Yəni ən qədim türk sözləridir ki, onlar eynidir, heç bir türk dilli xalq sözləri istifadə eləmir. Eynidir ola bilməz. Məsələn Azərbaycan dövrü görünə qədər inkişaf mərhələsindən keçib. Məsələn, ta ki, əgər biz 3-4-cü əsrlərdə bu dillə yaşasaydıq, onları məsələn başa düşə bilməzdik. Məsələn, alimlər deyir ki, əgər biz 7-8-ci əsrlərdə hindiki dinə danışsaydıq, onlarla 7-8-ci əsrlərdə yaşasaydıq, onları mən qədər başa düşə bilərdik. Yəni 11-12-ci əsrlərdə bu dilimiz, bizim danışdığımız bu türk dili tamamilə formalaşmışdı. Düzdür, çox böyük fərqlər var idi. Ancaq Dədə Qorqudun formalaşdığı 11-ci əsr, orada deməli tərqaçılar subut edib ki, orada 4000 söz var ki, 4000-dən bir qədər çox söz var ki, onlar sırf deməli təmiz türk dilidir. Ondan sonra Azərbaycan dili təbii ki, digər farslardan, ərəblərdən deməli bu dillər zənginləşməlidir, götürüblər. Məsələn, ta ki, Füzulinin dili ilə deməli 11-ci əsrdə meydana gəlir, daha doğrusu yazı yayılmış, Dədə Qorqudun dili arasında
Türk məli dillə sözlərinin təmizliyi nöqtəyə nəzərindən çox böyük fərq var. Məsələn 11-ci əsrdə Dədə Qorqudan yazı aldığı həmin variant daha təmiz türk dilində yazılmış variant hesab edilir. Ümumiyyətlə dillər mən bu əlbəttə çox böyük elmi mübahisədir. Oxuduqlarımızda məsələn mən demək istəyirəm ki, dil əlbəttə ki inkişafdadır. Yəni bir xalq heç vaxt deyə bilməz ki, hər hansı bir xalq məsəl bu konkret tayfada meydana gəlib. Yox. Bütün xalqlar müxtəlif tayfaların qaynım qarışmasına meydana gəlmiş xalqdır. Ancaq burada yəqin ki, üstünlük təşkil edən deməli, bir amil var ki, məsələn, türk dilləri qrupudur. Bunlar yayıldığı ərazidə öz üstünlüklərini göstərmişdir. Azərbaycan xalqı birinci, Azərbaycan, yəni Azərbaycanda yaşayır. Bu xalq türk dilli xalqdır. Bu xalq buranın yerli xalqıdır. Yox, Azərbaycan xalqının formalaşması. Kökündə də çoxlu sayda türk dilli və qeyri-türk dilli xalqlar var. Bəli, bəli. Azərbaycan xalqı müxtəlif türk və qeyri-türk mənşəli tayfaların qaynaşmasına, asimilasiyasından təşəkkül tapmış bir xalq. Bütün xalqlar da o cürdür. Bu xalqın əlbəttə kökündə İngilislər də o cürdür, Fransızlar da o cürdür. Bir tayfa bəzi un tayfaları bu xalqın soy kökündə durur. Onuqurlardır, Sabirlərdir, Heptallardır, Qıpçaqlardır və s. Mən demirəm ki, ancaq Azərbaycan xalqı yəni ancaq elə türk dili xalqlar tayfaların asimilasiyasından yəni qaynayıb qarışmasından təşəkkür. Azərbaycan xalqının təşəkkülündə qeyri türk dili xalqlar 26 tayfadır və 26 tayfəlisidir. Sırban yazı müxtəlif dillərdən. Bəli, onlar əsl dil deyil, müxtəlif ləhcələrdir. Ancaq dil mənsubiyyətini tam deməli aydınlaşdırmaq mümkün olmasa da ancaq Albanların deməli dilində türk deməli amili üstünlük təşkil edir. Bəli, əlbəttə Sırban o coğrafiya əsərində yazır ki, Alban tayfaları 26 tayfadır, 26 dil deyil əslində onlar. Onlar 26, bir dil, 26 ləhcəsi. O hər dilin 26 ləhcəsidir. Sadəcə 26 Alban tayfası içində Alban adını daşıyan bir tayfa var. O Alban adını daşıyan o tayfa türk dilli tayfadır. Və ona görə də ən böyük 26 tayfa içində, yəni mən bunu özümdən demirəm, Strabon coğrafiyasından deyirəm. Strabon coğrafiyasında yazır ki, o 26 dildə yox, 26 ləhcədə danışan Alban tayfaları içərisində sayına görə ən böyük tayfa Alban tayfası. Sırf Alban adını daşıyan tayfa. Bəs buna görə də 26 tayfa ümumi şəkildə, ümumi adlı Alban tayfaları adlanır. Məsələn, Ağqoyunlu tayfaları. Və bu tayfalar hamısının adı Ağqoyunludur. Onların içində bir dənə Ağqoyunlu adını daşıyan tayfa var. Ümumi addır, Qaraqoyun tayfa, ümumi addır. Qızılbaş tayfaları, ümumi addır. O qədər Qızılbaş adı altında onlarla tayfanın adını çəkir. 34 tayfadır. Adını çəkmir. Bəs mən deyirəm, onlarla tayfanın adını çəkmir. Olur, mən onların əksəriyyətini, bəlkə hamısının adını çəkirəm bu dəqiqə. Burası bizim verilişimiz imkan vermir. Bəlkə yox çəkirəm, orada bir problem var. O da ki, Alban ümumi addır. Sadəcə, ümumiyyətlə, 26 Alban tayfası da özü bölünür 3 qrupa. Yəni, orada var Qafqaz mənşəli Alban tayfaları, Türk mənşəli və bir də ki, İran mənşəli. İran mənşəli isə Fars mənşəli deməkdir. Sadəcə, çoxluq, yəni həmin tayfaların içində. Üstünlük Türk mənşəli tayfaları təşkil edir. Ancaq biz eşit o demək deyil ki, 26 Alban tayfası 26-ca Türk dillidir. Ancaq 26 Alban tayfasının 26-cı da Azərbaycan xalqının soy kökündə durur. Və Azərbaycan xalqının, yəni etnogenezində iştirak eləyib. Bu oturur bu xalqın soy kökünə. Ancaq bir hissəsi Qafqaz mənşəlidir, Alban tayfaların. Bir hissəsi İran mənşəlidir. Deməli o deməkdir ki, bizim soy kök, bizim bir xalq kimi formalaşmamızda heç də bütün yalnız türk mənşəli etnoslar iştirak etməyib. Qeyri türk dilli etnoslar da iştirak edib. Hətta xalqlar da iştirak edib. Niyə ərəblər iştirak eləməyib? Ərəblər iştirak eləməyib bizim soy kökümüz formalaşmamızda. Əlbəttə. Azərbaycan soy səcublar iştirak eləməyib. Ərəblər iştirak eləyib. Əksinə ərəblər gəlib tökləşiblər. Yox, işdə bu tökləşi burada qalıblar da. Azərbaycan xalqının soy kökünün formalaşmasından Qıpçaqlar, onu qurdular. Ədə Azərbaycan xalqının Xəzər tayfaları, bir də Xəzərlər, Xəzərlər, Uti, Qarqa, Saqqızı, bir də tayfalar. Ərəblər də Ərəblər iştirakçılar gəlir burada türkləşiblər. İstəyiblər ki, ərəbləşdirsinlər. Yəni Azərbaycan xalqının Azərbaycan xalqı ilə qaynayıb qarışıblar da. Qaynayıb qarışıb axı bizim soy kökümüzə oturublar da. Buxarlanmayıblar ki. Yox, Ərəblər deməli türk mənşəli tayfalar deyil axı. Yox, Azərbaycan xalqının təşəkkülündə iştirak ediblər. Azərbaycan xalqının formalaşması prosesi 11-ci əsrin 30-40-cı illərində başa çatır. Azərbaycan xalqının türk dilində deməli formalaşması xalq kimi təşəkkülü prosesi Azərbaycan Alban dövlət meydanə gələndə başlayır. Yox, yox, onu demirəm, yox, mən deyirəm ki, Azərbaycan xalqının bir xalq kimi formalaşması prosesi var. Başlayır erdən əvvəl 7-ci əsrdən. Elədir, Kemer, İski, Sak tayfaları gəlirdi. O ilə başlayır proses. 11-ci əsrin 30-40-cı illərində Səlcuq türklərinin və yaxud da Səlcuq tayfalarının Azərbaycan arasında məskunlaşması ilə bu proses, yəni Azərbaycan xalqının formalaşması prosesi başa çatdı. Ərəblərinə bax gəlib Azərbaycana. Ərəb qəbilələrinə bax məskunlaşdı. 7-ci əsrdə. Bəs bu, deməli, Ərəblər gələndə Azərbaycanda məskunlaşanda mən Azərbaycan deyəndə buranı nəzərə tutmuram. Yəni bütöv Azərbaycan torpağı. Orta əsrlərdə Azərbaycan bütöv olub. Yəni Dərbənd keçidindən Zəncana, Qızıl Düzən çayına kimi. Bunlar tarixi Azərbaycan torpaqları.
Ərəblər Azərbaycanda, yəni Ərəblər deyəndə ki, yəni Ərəb tayfaları Azərbaycan ərazisində məskunlaşanda Azərbaycan xalqının formalaşması prosesi başa çatmamışdı. Bu proses gedirdi. Bu Elxan müəllim dediyi kimi, bu Azərbaycanda məskunlaşmış Ərəb qəbilələri bu Azərbaycan assimilasiya olundular. Yəni öz dilini, adət-ənənələrini, mədəniyyətini itirib yerli etnoslarına qaynayıb qarışdılar və bu prosesi Azərbaycan xalqı həmin vaxtda Azərbaycan xalqının təşəkkülü prosesi başa çatmamışdı, davam edirdi. Gedirdi 9-cu əsr. Azərbaycan xalqının formalaşması 11-ci əsrin ortalarına kimi davam edir. Deməli, ərəblər də o assimilasiya olunmuş ərəb qəbilələri Azərbaycan xalqının təşəkkülündə iştirak edirlər də, avtomatik olaraq iştirak edirlər də. Əsas tərkibi yenə türk dilli fərq var. Əlbəttə əsas tərkibi. Yəni ərəblər türkləşiblər. Biz ərəb sözləri bəli, fiziyonomiya ərəblər türkləşiblər. Ancaq ərəb fiziyonomiya türkləşdirmək yeni türkləşdirmir axı. Şamaxının kəndləri ərəb kəndləri doludur. Hamısı Azərbaycanlıdır. Heç kim özünü Azərbaycanlı ərəb adlandıra bilməz. Hamısı Azərbaycanlıdır. Əcdadlar ərəbdir. Onların fiziyologiyası ərəbdir, fiziyonomi. Fiziyologiya yəni dəyişmək olmur axı. Məsələn, Quba Zeyid kəndidə, ərəblər kəndidə, ərəb uşağı da o da, yəni gəlib vaxtı demək üçün başlayıblar burada nəriyə. Ondan sonra yerli əhalilər qaynayıb qarışıb türkləşiblər, adları qalıb, dinləri qalıb, bir də ki, məri yer adları. Biz Bakıxanov özü yazır Gülüstan ərəm əsərində ki, Quba rayonu ərəm, o özü göstərir Gülüstan ərəmdə ki, Azərbaycan ərazisində nə qədər ərəb kəndləri var. Məsələn, Qubada göstərir ki, Quba deyəndə mən Quba rayonu göstərmirəm, Quba qəzası. Yəni Bakıxanovun dövründə Quba rayonunda gəzir, Quba qəzasında iki ərəb kəndi var. Biri Afurcadır, biri də Ərməki kəndidir. Ancaq orada heç kim özünü ərəb adlandırmır. Ancaq ərəb kəndləridir. Onların fiziyonomiyasına, yəni fiziyoloji quruluşuna baxın, ərəb quruluşu. Ərəblə onu yan-bayan qoyur, eyni adamdır. Ya istir bu hissədə, istir ol. Eyni adamdır, ancaq ərəb deyil. Çünki onların o vaxtı, yəni 9-cu əsrdə onların ata-babaları qaynayıb qarışdılar Azərbaycanda yaşayan, Azərbaycanlılar yox idi, o vaxt Azərbaycan xalqı yox idi. Azərbaycanda yaşayan yerli, yəni türk dilli tayfalarla qaynayıb qarışdılar və öz milli, öz adət-ənənələrini, mədəniyyətini itirdilər. Ərəb xilafəti dağıldı, Azərbaycanda dövlətçilik yenilər davam elədi, müstəqil dövlətlər formalaşdı və bu Azərbaycan, mütəşəkkil Azərbaycan, dövlət, Azərbaycanda dövlətçilik yenilərin, mütəşəkkil dövlətçilik yenilərin nə vaxta qədər formalaşmağa davam etdi? Əvvələ Ərəb xilafətindən sonra müstəqil və yarım müstəqil dövlətlər, 9-11-ci əsrlər, bu ondan sonraki dövr yenə yəni Azərbaycanda yəni Eldəzilər dövlətinin fəaliyyət göstərdiyi dövrdür. Sonra Səlcuqlar gəldi, Səlcuq imperiyası yarandı və onun o da digər imperiyalar kimi, Ərəb imperiyası kimi müəyyən müddət fəaliyyət göstərdi, yəni yarandı, inkişaf etdi, çiçəkləndi və tənəzzül və sonra dağıldı və yenə də növbəti olaraq ondan sonra Azərbaycan ərazisində Atabəylər dövləti və yaxud Eldənizlər dövləti meydana gəldi. Və sonrakı dövrdə artıq Manqol işğalları başlayır. Manqol işğalları gəlir, yəni Manqol işğalları dövrünün Azərbaycan dövlətçi ənənələrinə böyük zərbə dəyir. Çünki Manqolların özlərinin də ərəblər kimi zəngin dövlətçi tarixi yoxdur, zəngin dövlətçi ənənələri yoxdur və onlar da Azərbaycan işğal edəndə Azərbaycan dövlətçi ənənələrinə böyük zərbə vurdular. İndi mən iqtisadiyyatdan danışmıram, sırf dövlətçilikdirsə bizim mövzumuz və dövlətçiliklə böyük zərbə vurdular və Azərbaycan uzun müddət, yəni 2 əsr, 13-14-cü əsrlərdə, bu özü də bir ayrıca bir mövzudur, 13-14-cü əsrlərdə Azərbaycan Manqol imperiyasının tərkibində olub, yəni əvvəl Böyük Manqol imperiyasının, sonra da yəni Çingiz xanın qurduğu, Böyük Manqol imperiyası deyəndə, yəni Çingiz xanın qurduğu Manqol dövlətinin tərkibində olub, sonra da Hülakilər imperiyasının tərkibində olub. Hülaki imperiyasının dağılması nəticəsində Azərbaycan dövlətçiliyi yenidən bərpa olundu. Yenidən bərpa olunur və sonrakı dövrdə artıq yəni 14-cü əsrdə Azərbaycan dövlətçiliyi bərpa olunur. Əslində Hülakilərin dövründə Azərbaycanda Şirvanşahlar dövləti fəaliyyətini davam etdirir. Ancaq Şirvanşahlar dövlətinin fəaliyyəti Hülakilərin mövcud olduğu dövrdə Hülaki dövlətinin Şirvanşahların fəaliyyəti diqqət çəkir. Nəzarət o qədər də nəzarət çatmır. Çünki yarım vassal dövlət kimi fəaliyyət göstərib Hülaki dövlət tərkibində. Sonra Hülakilərin davamı olaraq çobanilər bir müddət Azərbaycanda ağalıq elədilər. Çobanilər deyəndə yəni çobani əmirləri. Bunlar özləri də Manqol nəslidir. Və Əmir Çobandan başlayır. Nəysə bu da böyük bir Manqol nəslidir. Həmin Hülakilərin, yəni Hülaki xanın Ön Asiya yürüşü dövründə bunlar gəlib Urmiqil ətrafında məskunlaşmışdı. Məsələn çobanilər deyir, bunlar sulduzlərdir. Bu qəbilənin özü əsl adı sulduz qəbiləsidir. Bu da Manqol qəbilələrindən biridir. Sonradakı yəni Hülakilər dövlətinin tənəzzülü dövründə Hülakilərin Azərbaycanda ağalığını davam etdirən çobani əmirləri olub. İki çobani əmiridir, Məlik Əşrəf və birinci Şeyx Həsən Çobani və onun kiçik qardaşı Məlik Əşrəf. Və bundan sonra yenidən Hülaki dövləti dağıldı və Azərbaycan dövlətçiliyi bundan sonra dirçəlişə başladı. Kimin simasında? Məşirvan Şahların simasında.
Monqolların Azərbaycana hücumu, Azərbaycanda türk dilli tayfaların, tayfa birliklərinin və yaxud da türk dilli dövlətlərin daha çox formalaşmasına zəmin yaratdı. Bunu demək olar belə bir şey. Çünki qeyd elədiniz ki, Monqolların hücumundan sonra Azərbaycanda Hürmaküllər, Səlcuqlar, Sulduzlər. Bunlar hamısı, necə ki, ərəblər Azərbaycanı işğal etdikdən sonra yox, yəni Azərbaycanın ərəblər tərəfindən işğalı bir əsrə qədər davam edib. Azərbaycan ərəblər tərəfindən işğal olunduğundan sonra yox, işğal prosesində ərəb hökuməti Azərbaycana ərəb qəbilələrini köçürüb, müxtəlif ərəb ölkələrini, bu ölkələrin adlarını çəkiblər, Ərəbistan özündən, İraqdan, Suriyadan və s. köçürüb, çox sayılı, əksəriyyətini də köçürüb, bura yox. Bizim indiki yəni yaşadığımız Azərbaycan Respublikası ərazisində yox, yəni o vaxt Qafqaz Albaniyasının ərazisində yox, Cənubi Azərbaycan və ərəb qəbilələrinin əksəriyyəti ora köçürülüb. Sonra həmin prosesi Monqollar davam etdirib də. Yenə də Monqollar işğal prosesində Monqolistanın üzündən çoxlu sayda ərəb qəbilə Monqol tayfalarını köçürdü. O köçürülənlərdən biri də Sulduz qəbiləsidir. Çoxdur 20 tək Hülaki xan Ön Asiya yürüşü dövründə Hülaki xan. Yəni 1256-53-dən başlayır, 58-ə qədər bu adam Ön Asiya ölkələrini işğala gedir. Əslində onun işğalını o niyə görə işğal etmişdi? Orta belə bir sual çıxır. Bu özü bir ayrıca bir problemli mövzudur ki, bəs o vaxta qədər Ön Asiya işğal olmuşdu və Monqol Çingiz xan qurduğu o Ali Monqol xaqanlığının tərkibində olub. Yəni Monqol imperiyasının tərkibində. Bəs niyə görə bunu Hülaki xanın təzədən o Mengü xanın qardaşıdır Hülaki xan? Onun o 100 minlik ordu ilə Ön Asiya yürüşə çıxmasının səbəbi nə idi? Çünki həmin Ön Asiya ölkələrində bir sıra feodal hakimləri qalmışdı ki, onlar hələ Monqolların asılı təbiətçin qəbul etdi. Onları asılığa salmaq üçün. Hülaki xan Ön Asiya ölkələrinə 1253-dən başladı yürüşə, 58-də Bağdatda prosesi başa çatdırdı. Həmin dövrdə 1253-dən 58-də Hülakilər dövləti formalaşır. Hülakilər dövləti, hələ mənbələrin çoxunda göstərir ki, Hülakilər dövləti nə bilir 1258-də yarandı. Yalan söz, Hülaki dövləti 1258-də yaranmıyor. Hülaki xan səfərə başlamıyor, yürüşə çıxmıyor 1253-də. O 1253-dən başlayanlar Hülakilər dövləti yaranması başlayır. 58-də Bağdadı işğal etməklə Ön Asiyanın işğalı prosesi yox, orada bəzi feodal hakimlərin tabe etmə prosesi başa çatır. 58-də Hülakilər dövlətinin formalaşması başa çatır. Yəni demək istəyirəm ki, Hülakilər dövlətinin təşəkkülü prosesi Hülaki xanın Ön Asiyada, Ön Asiya ölkələrində işğalları ilə eyni vaxtda gedib. Və Azərbaycan bu səbəb Hülakilər dövlətinin tərkibinə qatılır və bu yenə deyirəm, bizim dövlətçilik ənənəmizə ciddi zərbə vurulur. Azərbaycan Hülakilərin dövründə, ondan əvvəl Ali Monqol canişinin dövründə Azərbaycan 1239-da 1256-cı ilə qədər Azərbaycan Monqol imperiyasının tərkibində olub və Cənubi Qafqazda Monqol canişinləri sırayla, yəni bir-birinə ardınca Azərbaycan daxil olmuş Cənubi Qafqazı idarə ediblər. Və onların dövründə Azərbaycanda onlar heç bir Azərbaycana yeni bir dövlət modeli və yaxud da dövlətçilik sistemində nəsə bir yenilik, heç bir islahat gətirməyiblər. Hansısa bir dövlət qurumu yaratmayıblar. Əksinə Azərbaycanda olan ona qədər, Monqollara qədər mövcud olmuşum. Mükəmməl dövlət aparatını onlar sındırıblar, məhv eləyiblər. Yəni, nə dərəcədə sarsıtdı bu Monqolların hücumu Azərbaycanda? Əvvəli bu məsələn, mən 9-11-ci əsrlərdə Azərbaycanlı xilafət dağlarından sonra yaranmış ən uzun müddətli dövlət Şirvanşahlar dövlətidir. Sadəcə sulalələri bunlar düzdür, məsələn, az yaşayırlar. Təbii ki, onların dövlətçiləri həmin sulalələrin deməli, yəni şəxsiyyətləri bacarı baxımından yox idi, ancaq Şirvanşahlar dövləti haqqında onu demək olmaz. Əgər bu dövlət zəngin dövlətçi nənələrinə malik olmasaydı, 861-ci ildən müəyyən fasilələrlə ta 1538-ci ilə qədər bu dövlət mövcud olmaz. Ancaq bir dəqiqə, Şirvanşahların mən dövlət kimi fəaliyyətindən şəxsi, yəni subyektiv fikrimdir. Şirvanşahlar dövlətini mən Azərbaycan dövlətidir. Orta əsrlərdə yoxam mənim çox doğulu olaraq düzgün olaraq qeyd edirik ki, orta əsrlərdə Azərbaycanın ərazisində ən uzun müddətli yəni fəaliyyət göstərmiş dövlətdir. Hətta Şirvanşahlar ömrü bu Azərbaycanın birləşməsinə mane olub da. Yox, Şirvanşahlar 1-ci İbrahim dövründə əksinə Azərbaycanı bir şeyə qədər İbrahim ilə biz götürməyək. 44 Şirvanşah var. 40 Şirvanşah 861-ci ildə 1538-ə qədər Şirvanşahlar dövləti fəaliyyət göstərib. 44 dənə Şirvanşah var. O 44 Şirvanşahın bir dənə İbrahim də birinci İbrahim ki, Azərbaycan birləşdirməsi. Qalan 43-ü hamısı Azərbaycan birləşməsinə mane olur. İstəmir Azərbaycanı vahid dövlət qurusunlar. Niyə nə var nə öz hakimiyyətlərini qoruyub saxlasınlar? Ona görə Şirvanşahların fəaliyyətinə bir mənalı şəkildə yanaşma olmaz. Və bu mənim şəxsi fikrimdir. Mən bir İbrahim, çünki... birinci İbrahim, yaxud da Şeyx İbrahim istəyib Azərbaycan ərazisində bir mərkəzləşmiş dövlət olsun. Qalan hansı 43 dənə Şirvanşah istəyib? Hamısı istəyib Azərbaycana dağınıqlıq olsun. Tək öz hakimiyyəti, tək müstəqil olsun. Elə bir xanlıqlar dövrü kimi. Buyurun, İlham Əliyev. Böyük ərazini birləşdirmək üçün böyük imkanlar olmalıdır. Şirvanşahlar dövləti Azərbaycanın şimal şərqini əhatə edən bir
dövlət qurumu idi, dövlət idi və həmin ərazidə dövlətçiliyin möhkəmləndirilməsi, qanunçuluğun möhkəmləndirilməsi baxımından Şirvanşahlar dövlətinin Azərbaycan tarixində müqayisə olunur, məncə müqayisə oluna bilər, ancaq səbəblərlə. Yəni bu dövlətin dövlətçiliyin önləri çox güclüdür. Bir də məsələn belə bir amil var da, məsələn Azərbaycanda tutaq ki, dövlətçilik olmayanda bu demək deyil ki, dövlətçiliyin önləri xalq içərisində yaşamır. Dərin Türk dövləti anlayışı var. Yəni hətta Azərbaycan əsarət altında olanda bir sıra tarixi şəxsiyyətlər Azərbaycanın mədəniyyətini, dövlətçiliyini bərpa etmək üçün bu məsələ üzərində dərindən işləyiblər. Çünki əgər həmin ənləri öyrənən şəxslər olmasaydı, bu yeni ki Azərbaycan dövlətləri meydana gəlir, o dövlətlərin hökmdarlarına bunlar məsləhətlər veriblər. Məsələn, Şah İsmayılın özündə də elə idi, onun müəllimləri olub, dələləri olub. Yəni bunlar Azərbaycanın əvvəlki dövlətlərinin tarixi təcrübəsini öyrənməsəydilər, məsələn, dövlət siyasət deməkdir, dövlət mədəniyyət deməkdir, dövlət müdafiə qabiliyyətidir, dövlət eyni zamanda ərazini qorub saxlamaq, vergi sistemi yaratmaq, məhkəmə sistemi yaratmaqdır. Dövlətçilik bu deməkdir də. Yəni bu ənənələr əvvəl Azərbaycan ərazisində meydana gəlmiş o dövlətlərimizdən çox şey götürüb, əks edilib və təbii ki, hücumlar zamanı, məsələn, bir axma Mənsur müəllim dedi, Monqolların Azərbaycana 13-cü əsrdə hücumları zamanı orada təkcə Azərbaycana yalnız Monqollar gəlməyib. Monqol tayfaları ilə birlikdə çoxlu Türk tayfaları gəlir. Məsələn, Sulduz qəbiləsi deyək, orada da başqaları. Bunlar əslində Sələn Monqollarla birlikdə gələn hər Türk mənşəli tayfalardır. Və Hulaki xan, və görürsünüz ki, özü üçün məsləhətçi kimi Nəsrəddin Tusini götürür. Və Nəsrəddin Tusinin məsləhəti ilə Bağdad kimi alınmaz bir şəhəri alır. Biz Hulaki xan 21 dənə tayfa gətirmişdi özünə. Hulaki xan dövründə Azərbaycan arasında 21 tayfa məskunlaşmışdı. Monqol fikir verir, məsələn, Hulaki əvvəli Monqol idi, düzdür, bütpərəst idi Azərbaycanda, bir sıra bütxanalar tikdirmişdi, İslam'a mən qədər zərbə vurmuşdu, ancaq kökün keçə bilməzdi, çünki xalqın qanuna, mələ, iliyinə qədər xopmuşdu İslam dini, Azərbaycanı bir xalq kimi qorub saxlayan, inkişaf etdirən, mələ, əsas ayaqlardan biri İslam dinidir. Ancaq sonradan Hulaki hökmdarları, mələ, başa düşdülər ki, İslamı Qazan xan dövründə. Başa düşdülər ki, İslam dini dövlətin möhkəmləndirməsinə xidmət edən bir amildir. Onun üçün də artıq Hulaki xandan sonra hakimiyyət başına, bir neçə hökmdardan sonra hakimiyyət başına gəlmiş və bu, məsələn, Qazan xan İslamı qəbul etdi, öz əvvəlki dinindən, öz xalqının dinindən imtina etdi və İslamı qəbul etdi. Özünə də ki, çox gözəl baş vəzir Fəzlullah Rəşidəddin kimi görkəmli bir alimi baş vəzir seçmişdi. Onun əsərlərini baxın. Onun məsələn vergi sayəsində, dövlətçilik sayəsində, ondan sonra metod qanunçuluq sayəsində fikirləri hal-hazırda Azərbaycan metod qabaqcı dövlətlərin qanunlarında elə bir ki cümlə bə cümlə təkrar olunur. Bu vergi ilə əlaqədar. Nə qədər bunlar dövlət büdcəsində, vergi məsələsində ədalətli yanaşmağı, nə qədər bunlar hələ o vaxt 14-cü əsrin əvvəllərində Qazan xan dövründə nə qədər ciddi fikir veriblər. Ona görə də bu əslində vergi sisteminin yaradılması, büdcə, bunlar hamısı idarə etmə sistemi, inzibati idarə etmə, bunlar hamısı dövlətçiliyin əsas əlamətlərindən bir hissəsidir. Yəni bu dövlətçiliyin ənənələri bu dövrdə də yaxşıyıb. Yəni Hulaki dövləti, Monqol dövləti meydana gəlsə də ancaq sonradan artıq Monqollar da türkləşdi, İslamı qəbul etdi, əhali ilə qaynayıb qarışdı və bu da deməli Azərbaycan xalqının, yəni 13-14-cü əsrdə də axı biz özümüzdə xalq kimi o dövrdə artıq hiss edirdik və bu da xalqın dövlətçi ənənələrinin daha da inkişafını çox böyük müsbət təsir göstərdi. Bu ənənənin davam etməyi idarəçilik sisteminə necə təsir edir? Monqolların dövründə istəyir Monqol canişini dövründə olsun, istəyir Hulakilərin hakimiyyət dövründə olsun Azərbaycan dövlətçi ənənələri inkişaf eləmir. Sadəcə dövlət deyirəm, mən yenə deyirəm, dövlətçi ənənələri böyük zərbə dəyib. O ki qaldı Qazan xanın o keçirdiyi o islahatlar, o yerdə müəllim çox düzgün olaraq gedirik. O islahatlar Qazan xan keçirmir. Bu islahatların müəllifi Fəzlullah Rəşidəddindir. Müəllifi və həyata keçirən. Yəni bulub Qazan xan adı ilə bağlayırlar. O islahatların da dövlətçiliyi, o islahatlar Hülakilər dövlətinin Qazan xanı keçirdiyi o yəni bir hökmdarın qərarı olmadan onun idarə elədiyi dövlətdə nə isə həyata keçirmək də mümkün olmaz ki. Yəni onun məhsulu olsa da onun yəni qəbul edib islahatların keçirilməni göstəriş verən də yəni Qazan xanı olubdur. Qazan xan o islahatları ona görə qəbul edir ki, birinci öz hakimiyyətini möhkəmləndirir, ikinci Hülakilər dövlətinin ömrünü uzatsın. Qazan xan islahatları Hülakilər dövlətinin dağılmasını qarşılamıyor. Hülakilər dövlətinin tənəzzülü prosesini biraz uzadır. Deyirəm, məlim. Baxın, bu dövlətçilik ənlərinin davam etməsi idarəçilik sisteminə necə təsir elə? Hülakilər dövləti dağılandan sonra, yəni 14-cü Azərbaycan dövlətçiliyində bir dirçəliş dövrü başlayıb, inkişaf dövrü.
Artık düz Mongol dövründe Hülakiler dövlətindən sonra Azərbaycan düşür növbə başqa bir digər Mongol dövləti olan Cəlalilər dövlətinin tərkibinə. Və 1410-cu ilə qədər Cəlalilər dövləti tərkibində. Cəlalilər də Mongol qəbiləsidir. Onlar da Hülaki xan önə söykülən yürüş dövründə Azərbaycana məskunlaşmış Mongol qəbiləsidir. 10 dənə qoldan ibarət bir qəbilədir. Çox böyük bir qəbilədir. Cəlalilərin hakimiyyəti altında 1410-cu ilə qədər və o yəni Qara Qoyunlu Uzun Həsənlə iki Qara Yusiflə döyüşdə 1410-cu ildə Sultan Əhməd məğlub olur və Azərbaycanda hakimiyyəti Sultan Əhməd elə bil ki Qara Yusifə bir gün sonra o rəsmi olaraq yazılı olaraq təhvil verir Qara Yusifə. Azərbaycanda artıq bir Türk dövlətinin, yəni Qara Qoyunlu dövlətinin fəaliyyəti başlayır. Bundan sonra Azərbaycan dövlətçiliyi inkişaf edir, möhkəmlənir. Bax əsas biz bundan sonraki dövrə baxmalıyıq. Azərbaycanda biz bu vaxta qədər danışdım, yəni xilafət dövrü, Səlcuqlar dövrü sonra gəlir, Səlcuqlar dövründən sonra Mongol dövrü gəlir və arada Eldənizlər dövründə də, Eldənizlərin dövründə də Azərbaycan dövlətçiliyi, ona qeyd edirəm ki, Azərbaycan dövlətçiliyi həm inkişaf edib, həm də möhkəmlənib. Sonra Eldənizlərdən sonra Mongol işğal dövrü, Azərbaycanın Mongol əsarəti altında, yəni Mongolların hakimiyyəti altında qaldığı o 2 əsr, 13-14-cü əsrdə Azərbaycan dövlətçiliyində heç bir inkişaf yoxdur. Və ondan sonra Cəlalilər dövrüdür. Cəlalilər dövründə də yenə də həmin o Azərbaycan dövlətçiliyinin o tənəzzül dövrü davam edir. Dövlətçilikdə inkişaf görür, yəni nəzərə çarpmır. Yəni şəxsən mən o belə heç bir dövlətçilikdə inkişaf görməmişəm. Cəlalilər dövrünü kifayət qədər izləmişəm, heç bir inkişaf yoxdur. Və nəhayət ki Cəlalilərin, yəni bu sülalənin Cəlalilər sülaləsinin 1410-cu ildə Azərbaycan hakimiyyətinə son qoyulur və Azərbaycanın hakimiyyət Qara Qoyunluların əlinə keçəndən sonra artıq Qara Qoyun dövləti və Azərbaycan dövlətidir. Bax bundan sonra Azərbaycan dövlətçiliyinin artıq bir çəkilənmə dövrü, bir inkişaf dövrü, yüksəliş dövrü başlayır. Bax bundan sonra artıq bizim dövlətçiliyimizdə yeni modellər, yeni artıq belə deyək də yeni dövlət orqanları meydana gəlir. Bu artıq mükəmməl bir dövlət modeli ortaya çıxır. Ağ qoyunlarda bu proses, bu dövlətçilik bir qədər də möhkəmlənir. Səfəvilər dövrünün öz inkişafının ən yüksək səviyyəsinə çatır. Şah İsmayıl da Şirvan bir də deyim ki, Şirvanşahlar dövlətinin Səfəvilər dövlətinin yəni nə daxili siyasətinə, nə xarici siyasətinə müqayisə etmək olmaz. Şah İsmayıl Səfəvilər dövlətinin əsasını qoyubdu elədir. Şah İsmayıl xarici siyasətinin əsas istiqamətinə baxa görə Şah İsmayıl xarici siyasətinin əsas istiqaməti mərkəzləşmiş Azərbaycan dövləti yaratmaq təşkil edir. Mərkəzləşmiş Azərbaycan dövləti yaratmaq Şah İsmayıl xarici siyasətinin daxili siyasətinin əsas istiqaməti təşkil edir. İndi İbrahimdən başqa, 1-ci İbrahimdən başqa hansı 43 yerdə qalan 43 Şirvanşahın hansının daxili siyasətinin əsas istiqamətini mərkəzləşmiş Azərbaycan dövləti yaratmaq təşkil edib? Heç birini. Mənsur müəllimin dediklərindən belə qənaətə gəlmək olar ki, eramızdan əvvəl 3-cü minillikdən başlayan Azərbaycan dövlətçilik ənənələri ta 15-ci əsrə qədər davam edir və nəhayət ki 15-ci əsrdə Azərbaycanda dövlətçilik ənənələrinin sözün həqiqi mənasında inkişafı başlayır. Yüksəliş dövrü. Yüksəliş dövrü. Ancaq indi Hülakilər dövləti haqqında Allah bu cür pessimist olmaq olmaz. Bir şey mən sizə demək istəyirəm ki, Hülakilər bizim dövlətçiliyin tariximizə daxil deyil axı. Bizim öz milli dövlətimiz deyil. Mən öz fikrimi deyim. Bəli, buyurun. Bizim Hülakilər dövləti təqribən 100 ilə qədər yaşayıb. Düzdürmü 99-cu il? Araşdırmalar göstərir ki, məhz Hülakilər dövründə tarixşünaslıq elmi ən yüksək deməli səviyyədə inkişaf edib. 70-ə qədər elə təkcə tarixi əsər yazır. Bunun 50-si bizə 50-si bir qədər bizə qədər gəlib çatır. 50-yə qədər əsər artıq bizə bizə məlumdur. Hülakilər dövründə yaranmış əsərlərdir. Bu təkcə Azərbaycanda yox. Hülakilər hakimiyyəti altında təkcə Azərbaycan deyil daha. Orada İran da var idi. Sonra bu məsələn Anadolu'nun bir hissəsi də var idi. Məsələn Hülakilər dövründə tikilmiş tarixi abidələr bu saatında UNESCO-nun mədəniyyətinə daxil olub. Onlar əgər o dövlətçilik ənənələri orada olmasaydı, əgər dövlətçi məkan olmasaydı, Qarabağlar türbəsində tər o cür möhtəşəm abidələri tikən konkret dövlətçi tarixini, Azərbaycan dövlət tarixini dövlətin o həmin el mədəniyyət xadimlərinə qayğı olsa olmasaydı, hal-hazırda Azərbaycan xalqının fəxr etdiyi o memarlıq abidələri İndi deməli, indiyə qədər... Bəs Hülakilərin Azərbaycan mədəniyyətində burada ziyan sayımızdır. Bütün məscidləri, bütxanaları dağıdıb yerində bütxanalar tikiblər. O Hülaki xan gələndə. Hülaki xana yox, Qazan xana qədər bütün Hülaki hökmdarlar bu siyasət davam edib də. Bir dənə Qazan xan imtina edib, nə olsun? Qazan xan imtina etdi. Bəs bu qədər dağılmış məscidlər ona qədər hara getdi? Qazan xan Hülaki. Məscidlər dağıldı, bütxanalar tikildi. Əkin sahələri Mongol tayfa əyanlarının otlaqlarına çevrildi. Bəs bunlar Azərbaycan mədəniyyətində bütün məscidlər hamısı bağlandı. Bəs bu bir dənə Qazan xanına yapışmışıq biz bir dənə Mongol Hülakı hökmdarı. Bir dənə Qazan xan bu siyasətdə internet nə var, nə var öz hakimiyyətini möhkəmləsə, o da Fəzlullah Rəşidəddinin məsləhəti ilə öz ağlını heç o eləyənməzdi. Ancaq Hülakı xanın məsələn bəs Hülakı xan, Abaqa xan, Nəsrəddin Tusi, Əbu Səid, Məhəmməd Ulcaytu,
Bak Hülaki Xan geldi, kardeşi geldi sonra hakimiyyətə, Abıqa Xan. Ondan sonra o Əbu Səid geldi, Məhəmməd Uzatı geldi. Məhəmməd Uzatı'dan sonra oğlu Əbu Səid geldi. Dört tane Hülaki Xan. Neçə məscidlərin yandırılmağı, o demək deyil ki, Azərbaycan mədəniyyətinə. Yox, Azərbaycan mədəniyyəti, biz zəngi Azərbaycanın mədəniyyəsinə vurulan ağır zəngi. Azərbaycan memarlığı, onu da ərəblər getmişdi, Azərbaycan öz memarlığı. Biri gəlib tikmişdi, biri gedib sökmüşdü, amma bak, Azərbaycan ondan bir dəqiqə xahiş edirəm. Hülaki Xan, qardaşı Abıqa Xan, ondan sonra oğlu Abıqa Xandan sonra gələn Məhəmməd Ucaytı, Məhəmməd Ucaytının oğlu Əbu Səid. Dördü də Azərbaycanda olan məscidləri dağıdıb, yerində bütxanalar tikib. Bütün dini kitabları yandırdırıblar. Zəngin Azərbaycanın mədəniyyət abidələrini, memarlıq abidələrini məhv eliblər. Bir dənə Qazan xan çıx internetdə də bundan. Hələ yaxşı ki, Qazan xandan sonra yandırdıqlarının əvəzində tikiblər. Bəs Qazan xandan sonra bir dənə Qazan xan bunu internetdə. Bəs Qazan xana görə 4 dənə Hülaki hökmdar olub, hamısı bu siyasəti davam etdirir biz. Bu Azərbaycan mədəniyyətini, Azərbaycan sonra əkin sahələrini yerində otlaqlara çevirirlər. Və birdən-birə kənd təsərrüfatı məhsullarının istehsalı dəfələrlə aşağı düşür. Bəs bu Azərbaycan Hülaki hökmdarlarının Azərbaycan iqtisadiyyatına vurduğu, Azərbaycan mədəniyyətinə vurduğu zərbə deyil. Bəs zərbə bundan artıq olar. İkinci bir tərəfdən Hülakilər dövləti Azərbaycan dövləti deyil. Bu işğalçı dövlətdir. Ön Asiyanın bir sıra ölkələrini işğal etmişdi. O da Azərbaycanı da, o cümlədən Azərbaycanı da işğal etmişdi və bir əsrə yaxın Azərbaycanda və digər ön Asiya ölkələrində bu dövlət fəaliyyət göstərib. Qaraqoyunlu bizim öz dövlətimizdir. Və ondan sonra gələn, onu əvəz edən Ağqoyunlu dövləti bizim öz dövlətimizdir. Səfəvilər dövləti sonra gəlir. Səfəvilər Ağqoyunlu dövlətini əvəz edir. Azərbaycan dövlətidir. Ondan sonra gəlir Nadir Şah, o heç qoyaq. Nadir Şah o da İran dövləti. Sonra da Nadir Şah dövlətinin o dağılma, Nadir Şah ölümündən sonra onun imperiyası dərhal parçalanır. Daha doğrusu Nadir Şah öləndən sonra onun imperiyasının zəifliyi dərhal özünü göstərir. Çünki Nadir Şah dövləti də hərbi feodal dövləti idi. Ona görə də, yəni birbaşa Nadir Şah dövlətinin fəaliyyəti Nadir Şah işğallarla bağlı idi. Nadir Şah ölən kimi onun qurduğu Əfşar imperiyası və yaxud da Nadir Şah imperiyası zəifliyi dərhal özünü göstərdi. Siz bu qısa müddət ərzində imperiya dağıldı, getdi. Və xanlıqlar yarandı. O xanlıqlar da bizim öz dövlətimizdir. Ancaq Hülakilər dövlətidir, Səlcuqlar dövlətidir, ondan sonra Ərəb imperiyasıdır ki, Azərbaycan bu imperiyaların tərkibində olub, digər ön Asiya ölkələri kimi. Bunlar bizim öz dövlətlərimizdir. Həm Ərəb xilafət dövründə, həm məsələn da bu saat haqqında danışdığımız Hülaki dövlətində düzdür, hökmdarlar hakim sülalə yad eləyirdi, ancaq orada dövlət aparatında işləyən əksəriyyəti dövlət məmurlara yerli Azərbaycan feodallar. O da Qazan xana qədər, Qazan xandan sonra da Qazan xana qədər onlar da manqullar olmadığına görə, deməli ərəblər Azərbaycan işğal edəndə əvvəlcə öz dövlətçilərini, dövlətçilik işini öyrənənə qədər bu Azərbaycan feodalların idarəetmə işlərini kütləvi şəkildə cəlb edirlər. O cümlədən Hülaki dövlətində də elədir. Ümumiyyətlə başqa ölkələrdə də elədir. Məsələn Almaniya tutaq ki, Rusiya imperiyasında, Rusiya imperiyasında uzun müddət mühüm dövlət vəzifələrini Almanlar yerinə yetirirdi. Ancaq məsələn bu o demək deyil ki, Rusiya dövləti və heç bir dövlətçilərin nəsə malik deyil. Düzdür, Azərbaycan xalqına müqayisədə onların dövlətçilərində çox gec başlayıb. Ancaq bütün başqa ölkələrdə, məsələn Rusiya imperiyası kimi bir dövlətdə də məsələn uzun müddət bunların öz məmurları yetişənə qədər, məsələn Pyotr ondan əvvəlki dövrdə həmişə xaricdən gətirmiş dövlət məmurları idarəetmə işlərinə cəlb edilib. Hələ Çinin özündə də məsələn tutaq ki, manjurlar gəlib Çinə ilə keçiriblər, ancaq bu demək deyil ki, bu manjurlar köçəri idi. Bəli, xanım, vaxtımız məhduddur. Yenə də bu mövzumuz bitmədi. Yəni, belə başa düşdüm ki, növbəti verilişimizin də mövzusu yenə də bu olacaq. Çünki artıq davam eləyəcəyik Qaraqoyunluların Ağqoyunlu dövləti. Bu artıq Azərbaycanın öz dövlətləridir və bunlar da Azərbaycan tarixinin şərəfli dövrüdür. Həm Qaraqoyunlu dövrü, həm Ağqoyunlu, həm də Səfəvi dövrü və sonra hətta xanlıqlar dövrü belə də. Baxmayaraq xanlıqlar Azərbaycanda bir siyasi pərakəndəli dövrüdür, xanlıqlar dövrü 18-ci, 2-ci. Hazır buna baxmayaraq xanlıqlar Azərbaycan yerli, yəni milli dövlətlər olduğuna görə xanlıqlar dövrü də Azərbaycan tarixinin şərəfli dövrüdür. Amma İlham müəllim, siz də yəqin ki, mənim bu fikrimlə razılaşarsınız. Söhbətlilərimizdən bayaqdan, yəni bir saat çəkdi hardəsə, bir saat boyunca olan söhbətimizdən belə məlum oldu ki, Azərbaycan özün həqiqətən də zəngin dövlətçilik ənələri olub, özünün zəngin mədəniyyəti olub, baxmayaraq ki, o müxtəlif dövrlərdə, müxtəlif işğallara baxmayaraq o ənələri yaşadıb, həm də bizi işğal eləyən dövlətlər də bizdə hansısa ənələri, mədəniyyəti mənimsəyiblər. Təbii ki. Həm Azərbaycan başqa xalqların təcrübəsindən istifadə edir və eyni zamanda Azərbaycan da öz dövlətçilik ənələrindən istifadə edir və Azərbaycandan da
bu ənənələr bəli istifadə edən bu özü də qürur, bu özü də qürur vericidir. Yəni fəxr eləyirəm. Ötən verilişimizdə də dedim, bu mövzulara toxunduqca adam onsuz da fəxr edirik biz dövlətimizdən. Bu mövzulara toxunduqca daha çox öyrəndikcə bilirik ki, Azərbaycan mədəniyyəti, dövlətçi ənənələri, yəni Azərbaycan vətəndaşları üçün qürur mənbəyi sayıla bilər. Ərəblər hansı xalq işğal etdilər? Özündən zəngin mədəniyyət səviyyəsinə görə, dövlətçi tarixində zəngin bir xalq işğal etdilər. Ondan sonra Səlcuqlar hansı xalq işğal etdilər? Özlərindən yüksək zəngin mədəniyyəti olan bir xalqa, bir zəngin dövlətçi tarixi olan. Sonra Manqollar hansı xalq işğal etdilər? Manqollar hansı xalq işğal etdilər? Səlcuqlardan sonra özlərindən zəngin mədəniyyət tarixi olan, zəngin dövlətçilik tarixi olan bir xalqı. Bəs əlbəttə biz onlardan yox, onlar bizdən götürməlidir. Bu özdə qürur verici bir faktdır. İndiyə qədər elə bilirdik, ərəblər işğal eləyib, ərəb işğalı altında olmuşuq. Amma onunla fəxr eləməli ki, ona görə maraqlı olub ki, bizim zəngin mədəniyyət. 6-cı əsrdə ərəblər qəbilə qurmuşdu yaşayıblar. 6-cı əsrdə ərəblər. Yəni 6-cı əsrin sonları 7-ci əsrinə bələndə ərəblərdə ibtidai icma quruluşu dağılmağa başlayırlar. 6-cı əsr ərəblər qəbilə quruluşu yaşayıblar. Köçəri ərəblər, bədəvilər, dəvə otarıblar, dövlətçiliyindən xəbərlər yoxdur. Qəbilə quruluşuna idarə olundu. Yəni Ağsaqqallar Şurasına idarə olundu. 6-cı əsrdə bizim dövlətçiliyimiz olur. Nəinki 6-cı əsrdə, Manna 2-ci milyildə bizim dövlətçiliyimiz olur. Biz ərəblər biz ərəblərdən nə öyrənməliyik? Onlar bizdən öyrəndilər. Prezidentin 100 nədir? Azərbaycan Xalq Cümhuriyyəti 100 ili haqqında fərmanda da Azərbaycan xalqına zəngin dövlətçi ənənələri ifadəsi gedir. O fərmanın hər bir cümləsində böyük təriqatlar durur. Yəni onu prezident bu cür yüksək qiymətləndirirsə, Azərbaycan Xalq Cümhuriyyəti, yəni bu heçdən yarana bilməzdi dövlət. Yəni bu zəngin təcrübədən istifadə edən o qəhrəmanlar. Azərbaycan Xalq Cümhuriyyətinə qədər bizim bax nə qədər zəngin dövlətçilik tariximiz olsa da, zəngin dövlətlərimiz olsa, o dövlətlərin hamısı siyasi quruluşu eynidir. Monarxiya. Azərbaycan Xalq Cümhuriyyəti Azərbaycan dövlət tarixində yeganə dövlətdir ki, respublika quruluşudur, özü parlament respublikası. Və mənə elə gəlir ki, Azərbaycanı yaxşı tanımaq üçün, yaxşı sevmək üçün elə Azərbaycandakı dövlətçilik ənənələrini öyrənməyə başlamaq lazımdır. Azərbaycanda dövlətçilik ənənələri Azərbaycan mədəniyyətini öyrənmək bəs eləyir ki, Azərbaycanı yaxşı tanıyaq. Və təbii ki, Azərbaycanı gəzmədən, Azərbaycan tarixini öyrənmədən onu tanımaq mümkün deyil. Çox sağ olun, çox maraqlı oldu. İnanıram ki, gələn verilişimizdə də bu mövzunun bugün olduğu kimi maraqlı davam etdirəcəyik.